Salam dəyərli izləyicilər. Bugünkü maşınımız Kia Ceed-dir. İli 2007-ci ildir. 1.4 benzin məxsusdur. Maşınımız gördüyünüz kimi bir ön izləmə sahibdir. Maşınımızın arxadan görüntüsü bu şəkildədir. Maşının qiyməti ilə bağlı, şəxsi məlumatları ilə bağlı videonun altında əlaqə nömrəsi qoyacağıq. Nağd alışda və ciddi alışlarda təbii ki, endirimimiz olacaq. Maşının içinə gəldikdə isə maşınımızın içi bu şəkildədir. Gördüyünüz kimi. Onunla yanaşı maşının buferində bir dənə yüngül sürtük var. O da ki belədir. Yəni çox ciddi bir şey deyil, onu həll eləmək asandır. Bəli, maşınımızın son olaraq görüntüsü isə budur.